Salam əziz izləyicilər, mən Ağdam rayon məcburi köçkünü, Bərdə rayonuna 866 nömrəli qəsəbədə qalan Qaçqın şəhərciyində 1011 mənzil 19-da Qurbanov Rüfət Əlqismətoğlu, özüm şəhər evladıyam, bu da mənim vəsiqəmdir, şəhidli vəsiqəsidir. Deməli, mən 3 aylı müraciət edirəm ki, mənim sosial müamiliyyətim vaxtı qurtarmışdı, yenidən vurdurdum. Deməli, mən icra başçısına da bildirmişəm, Bərdənin icra başçısı Vidadi İsayevə də bildirmişəm, prezidentin kuratoru, 5 dənə rayonun kuratoru, Qiyas müəllimə də bildirmişəm, bütün icra hakimiyyətində xəbər var, DSMT-nin müdiri Vidadi Kərimovun da xəbər var, hamısına demişdilər sənətini vurdu, narahat olma, biz də xahiş edəcəyik sənin ailə vəziyyətinə görə sənə köməkli eləsinlər. Özüm ikinci qrup əlləm, ağır asmatikdən əziyyət çəkirəm, asma xəstəliyindən əziyyət çəkirəm, ikinci qrup əlləm. Deməli, mən bütün hər yerə müraciət eləmişəm, 142-yə 4-5 dəfə zəif olmuşam. Bugün sizə köməkli olacaq, sabah olacaq, ümumiyyətlə mənə hamısı söz verirlər, köməkli olacaq. Bərdəli zirabatçısı başda olmaqla hələ də verdiyi əməlləri heç biri tutmur. Mən indi buradan müraciət edirəm devlət başçısına. Bir demək istəyirəm ki, mən bu şəhidin evladıyam, özüm ikinci qrup əlinəm. Deməli olar ki, bütün bu orqanlara müraciət eləsəm də, xahiş eləsəm də, mənə heç kim köməkli eləmir. Elə bil bu devlətdə bir dənə məmur yoxdur ki, çıxa qabağa mənə köməkli elə. Mən ölkə başçısından, mən sizdən xahiş edirəm. Artıq dərəcədə mənim ailə üzvüm 5 nəfərdən ibarətdir. 2-3 az yaşlı evladım var. Mən onları çıxışdırıb saxlaya bilmirəm. Mənim yəni pensiyam onları görmür. Biri kollecdə oxuyur, biri təzə universitetə giribdir. Mən pis vəziyyətdə qalmışam. Bu indiki devirdə bu bizim sizin bu uğurlu siyasətiniz gedən bir vaxtda bu boyda torpaqları alırsınız. Bu boyda işlər görürsünüz. Amma sizin məmurlarınız hələ də indiyənə kimi bu qəhrəmancasına şəhid olanların və şəhidin evladına görürsünüz ki, belə zülüm edirlər. Bu boyda şəhidlərimiz var. Və bu torpağı, bu milləti, bu qoruyanlar 88-ci ildən düz indiyənə kimi şəhidlərdir. Bir elə şəhidlər qoruyubdur, şəhid olubdur. Və bugünkü gündə bu şəhidin evladına, Qurbanov Əlqismət zaman olunur. Evladına bugünkü gündə heç bir icra başçısı, nə desin vermidir, nə sosial müdafiə naziri, Sahil Babayev, yəni heç biri bana kömək eləmir. Mən buradan üzümü tutub, cənab prezident, sizə demək istəyirəm ki, siz də xahiş edirəm, sizin köməkçiniz Qiyas müəllim, Bərdənin icra başçısı, Vidadi İsayev bu işi dərindən öz şəxsi nəzarətinə götürsün, şəxsi nəzarətinə götürün mənə köməkli edirsiniz. Bu, o demək deyil ki, şəhid ailələrinə gelirlər, şəhid ailələrinin dəfn mərasimində iştirak edirlər video düşmək üçün. Heyrə deyil, şəhidin gələk videosuz problemlərin də həll olsun. O demək deyil ki, hansısa bir şəhid məzarına gedib gülməli olur. Şəhidin evdə, əgər evladı ac qalırsa, susuz qalırsa, onu bir qəm tapır uşağına verməyə, bir çay verməyə, bu nə yaxşılıqdır, nə məmurluqdur bu. Mən buradan artıq dərəcədə sizə xahiş edirəm. Adiyyəti orqanlara, devlət orqanlarına, hər birini ayrı-ayrı da xahiş edirəm ki, mənim bu işimi ciddi nəzarət eləsinlər. Mənim bu işimi nəzarətə götürüb, necə yəni, yüzdə bir dənə bir şəhid evladına, 100 nəfərdə birini seçib, bir nəfərə bu məmurların yəni kömək eləyə bilməz. 3 aydı mən sürümdə, icra hakimiyyəti desin bir, icra hakimiyyəti desin bir, nə qədər olar? Bir dəfə mən avqusta baxdım, tutardı, onun 31 avqusta ayı vurdum, 31 dedi, alala vursan, ona görə imaha intina gəldi. Sonra deyirlər ki, aradan 20 gün, 15 gün keçməlidir, təzərdən vurmalısan, ondan sonra biz bu işə baxacaq. Sonra müraciət, şikayət, YouTube-da, Facebook-da bir elə müraciətlər elədim, məcbur, axırı ki, mənim evimə yoxlama yolladı desin bir midiri. İndi də yoxlama gəlir, burada bir problem var. Yoxlama gəlir, 142-yə də zəhvram, evim yoxlanıbdır, baxıblar, yoxlama da gəlir, yoxluyubdur. Mənə niyə bir mesaj gəlmir? Onlar da mənə bildirir ki, biz yaxın zamanda sizə köməkli edəcək şəhid evladı olduğumuza görə və sizin evinizi ayın 12-si, bu ayın 12-si yoxlayan həmən məmur, həmən vətəndaş sizin gəlib evdə video çəkib, onu təzəndən orada işləyən, kağızda işləyən adam gəlib bizim Sosial Müdafiə Nazirliyində hələ sistemi işləməyib.
Ona göre de benim işimin yerine kimi geçtim. Sistemde, kompüterinde vurduğum sistemde adım familiyar hamısı çıkar. Bir de sadece ikinci defa, bir defa gelip eyalet bakıştan kesen hemen o memurlar bizim yerimizi yoklayan Sosyal Müdafiye Nazirliği işçileri. Onlar kompüteri işlemiyor. Hele de işlemiyorlar. Yani kompüterde orada bir tane adım familiyar durmuş. Bir tane lazım ki evimi yoklayan adam gelip orada onu sisteme işlemeli. Hele de onların vakti yoktu. Gör ne kadar da bu ülkede şehit ailelerinde Ermeni oradan zulüm ediyor. Sahil Babayı buradan zulüm ediyor. Ben biz bu öz veta, öz milletimizle bir zulüm ediyenden sonra da Ermeniden bizle gözlüyor. Da Ermeni bizim bildiği ki atamız öldürdü. Onu bildik. Ben diri diri de Sahil Babayı biz öldürdün akı. Ben bu üç tane az yaşlı uşağa aşırından niye ben kırmalıyım ki? Bu neft gaz ölkesinde niye bir tane memur çıkıp benim sözümü demir? Bir tane şehit ailesine acil bir zira batısı, Vidadi İsa'yı, desin verin midiri, Vidadi Kerim'u, egerleri bir şehit evladına bunlar kömeği niye bilmirse, o binada okumanın ne hayır var ki bu bize? O binada okumanın ne hayır var? Ben artık derecede buna fahiş edeceğim. Vidadi İsa'yı canablarına. Ben artık derecede fahiş edeceğim prezidentten. Ben Bissa prezidentten. Ben Sosyal Müdafiye Naziri Sahil Babayev'den. Da bəsdir de bir Qarabağ əlilərini, millətə, şəhid əlilərini bu kadar zulüm verdiyiniz. Bəsdir de senin içinin vaxtı yoxdur. Haradasa yeyib içir. O kebap yeyib içir. Onun haba keyfi duracaq, mənim sənətlərim sisteme vuracaq. Mən onu gözləməliyəm. Ben gözləyirəm sən. Mənim uşaqlarım onu gözləyə bilmir axı. Hər gün məndən yemək istəyir axı. Mən özüm ikinci qrup əliyəm. Asma xəstəliyindən əziyyət çəkirəm. Sizdən artıq dərəcədə fahiş edirəm. Danışa bilmirəm, Elifin'i vurup çıkmışam Elifin'ə. Yani müsahibə verirəm. Mən Elifin'inlə yaşayan bir insanım. Mən buradan artıq dərəcədə edirəm. Müraciət edirəm. Devlet orqanlarına, Bissa prezidentə. Biz nə qədər bizim acil bir cüzi problemlərimizdən ötəri biz Bissa prezidentə. Devlet başçısına müraciət edirəm. Devlet başçısının bu boyda işləri var da. Bunun məmurları bura qoyub ki, bizim problemlərimiz. Əgər bizim problemlerimizi elde etsin. Eğer da prezident bizim problemlerimizi, cüzi problemlerimize de prezident karşılayacaksa, bu memurları biz ne edirik? Havada bu devlet binalarını nezaret edirlər. Bilsinler ki, yani bu binada işlemesinler. Yani burada belə çıxırdı Sahil Babayı bize zulüm edir. Zulüm edir. Ben buradan artık dərəcədə xahiş edirəm. Orada, deməli, Sosyal Müdafiye Nazirində Himalay müəllim var. Onlara da məlumat satır. Ümumi şöbənin müdiridir. O da dedi ki, kömək edəcəm. Buradan da Zəhruf deyirlər. Amma görülür ki, yani Himalay müəllimdə deməli, toxunacdan xəbəri yoxdur. Himalay müəllim ona bir tapşırıq verə bilmir ki, o dediyalar bir dənə bəbərə parmağını vursun, mənim işimi həll eləsinlər də. Bir şəhid evladına bir sosialı verməyi, bunlar niyə bu qədər canı çıxır? Niyə bu qədər zülüm edirlər? Ermənidirlər bunlar, belə ki, ermənidirlər. Yani şəhid ailəsində kömək eləməsinlər. Əgər bunların qanında, həqiqətən Azərbaycan qanı axırsa, baxsın mənim şəraitimə, baxsın mənim videolarına mənə köməkli eləsinlər də. Biz Azərbaycan vətəndaşıyıq axı. Yani məni sosialımı verimizi istəmirəm. Gəlin məni deportativ eləyir, çıxın gedin bu ölkədən. İstəmirəm, bezmişəm. Çünki 3 sayda mən bezmişəm. Bana bir daha Sayın özümü tutu deyirəm. Sayın Babayev özümü tutu deyirəm. Biz sağ prezident İlham Əliyevə. Mən Balaca Heydara, Leyla xanıma, Arzu xanıma, hamısına müraciət edirəm. Xahiş edirəm mənə köməkli eləyin. Mənə uşağıma yemək çörək tapa bilmirəm verməyə. Artıq dərəcədə xahiş edirəm. Uşağım bilmirəm, gündə yol pulunu tapım verəm, pensiyamdan. Bilmirəm, üstü oxuyana mən yeməyini, içməyini alım verəm. Mən nəyinə neyim? Mən nağarım. Kimə deyək dərdimizi? Erdoğandan da kömək istəmişəm. Nə bilim? Da kömək istəmədiyim adam qalmadı. Bir dənə ben buna məhəddar qalmışam ki, bu ölkədə şəhid ailələrinə qiymət, şəhid evladına qiymət verən yoxdur. Şəhidin ailəsinə, şəhidin evladına bu ölkədə qiymət verən yoxdur. Bu məmurlar hara baxır. Mənim görmür yüzlərlə mənim bir videolarım var. Ki, bütün hər yerdə paylaşırlar. Niyə mənə kömək eləmirlər? Mən gələ də deyirəm. Bu işi əgər düzəltmək istəyirsinizsə, kömək eləməsi buna dərindən maraqlanır. Himalay müəllimə xahiş edin. Sosial Müdafiə Nazirində. Vidadi Kərimova, nə bilim, neçə dəfə deyir ki, mən həll eləmişəm. Bərdəniz Rabasına deyir ki, mən həll elədim. Söhbət bağlandı, nəticə yoxdur. Oradan batsın Allahdır. Buradan bana Zəhvur ki, sən işin əlləmişəm. Ümumiyyətlə, indi Zəhvurum deyil, mənlik deyil. İndi qalmışıq, biz iki daşın arasında. Bilmirəm, mən bu uşaqlara nə verim. Ay, bir daha deyil, sayıb cənabları. Cənab Prezident. Mən buradan Cənab Prezidentin ukratoruna, Ceylan Nağdaliyeva xahiş edirəm. Nə bilim, daire
Prezident aparatının oturanların bütün hamısına müraciət edirlər. Sosial müdafiye nazirinden müraciət edirlər. Bəsdirində bizə zülüm verdiniz. Bəsdirində bir dəfə də bizim işimiz hasar çəksin də. Mən 15 ildə bunu alanda, məni araşdırmaq nə lazımdır ki? 15 ildə alanda. İndi də baxdı tarif, vurdum uşağın, deyirlər tez vurdum uşağı. İndi də 20-si də vurdum uşağın bütün sənədlər yerində olurlar. Bütün sənədlər. Bəyanname əlində olurlar. Hamısı yerində olurlar. Bak, bu bayraq yolunda gedin mənim atam şəhid olur. Budur sizin mavi verdiyiniz qoyduğunuz ölməyin. Budur cənab prezident. Budur. Budur mənim bu bayraq yolunda şəhid olana evladına bu qədər hörmətsiz diyorlar. Siz dəfələrlə çıxışlarınızda bizdə şəhid adələrində diqqət qayrını göstərir. Heç bir qabaq sizin verdiyinizdə də cənab prezident vəsiqədir, şəhidlik vəsiqəsi. Heç buna hörmət qoyan yoxdur. Heç şəhidə hörmət qoyan yoxdur. Hələ bu kağızda bunu göstərsən, heç buna hörmət qoyan yoxdur. Artıq tərəzədə sizə xahiş edirəm, mənim bu şikayətimi, müraciətimi nəzərə alıb, mənim bu dövlət orqanı, Bərdədəki orqanlar, məni bu diqqətə götürsünlər, məni sosial almağımda kömək eləsinlər. Ayın 12-sində mənim sənətim vurulmalıdır, elimdə yoxlanmışdır. Hələ də o gələn bana müəllimlər, cavan-cavan uşaqlar. Hələ də mənim sənətim vurulmuyor. İndi onun keyfi duracaq, kompüteri hava işləyəcək, onun kimi mən uşağa nə zaman verməliyəm. Artıq dərəcədə cavab verəcəklər. Xahiş edirəm, sizə af verirəm, onun önlərinin ruhuna mənə kömək edin.